Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Qeyri-sabit hava şəraiti bu tarixə qədər davam edəcək. Xəbərdarlıq iyunun 15-16-sı Azərbaycanın rayonlarında havanın yağıntılı olacağı, bəzi çaylardan qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir. Bu barədə Ağreport Əam Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, növbəti 2 gündə gündüz saatlarında əsasən dağlıq və dağ ətəyi rayonlarda, 17-si gündüz isə bəzi yerlərdə fasilələrlə yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə Daşkəsən, Gədəbəy, Qarabağ və Şərqi Zəngəzur, Balakən, Şəki, Quba, Qusar, Dağlıq, Şirvan, Naxçıvan, Əmrah, Lənkəran, Astara yağıntıların leysan xarakterli intensiv olacağı. Dolu düşəcəyi ehtimalı var, çaylarda sululuğun artacağı, Böyük və Kiçik Qafqazın Lənkəran-Astara bölgəsinin ərazisindən axan bəzi çaylardan qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir.